Dayan. Ayıq ol. Vəsiqələriniz. Onun çamadanını bir yoxla görüm. Toxunmayın, o mənimlədir. Təbrik edirəm sizi dostlar. Bunlar partizandır. Bu nə komediyadır? Artıq gecdir. Komediya qurtardı. Sizi xəbərdar edirəm, ober-leytenant. Bu sarsaq komediyanı qurtarmasanız özünüzdən küsün. Unutmayın ki, bizə təcili tapşırıq var. Bunu unutmuruq. Hətta kimin tapşırığına əməl etdiyinizi də bilirik. Buyurun. Necə? Qəribədir. Cənab Şultsun verdiyi xüsusi vəsiqə. Bəs nə üçün o sizi xəbərdar etməyib ki, onun öz əmrinə görə dünəndən küçələrdə 2 nəfər, 3 nəfər gəzmək qadağandır? 10 gün olar ki, şəhərdə deyildim, getmişdim. Bura baxın, bunun sizə heç dəxli yoxdur. Yaxşısı budur, bırakın bu komediyanı.